Kanal 13'e müraciət edən Cəllabad rayonu Çınar kəndinin sakini Rafət Poladovla xüsusi müxbirimiz Teymur Kərimov həm söhbət olub. Balaca Zəhra hələ yaxşı ilə pisi ayıracaq yaşda olmasa da tibb işçisinin məsuliyyətsizliyinin qurbanıdır. 4 il 7 aydır ki, valideynləri onu iflic edən tibb işçisinin inzibati ərazi üzrə ginekoloq Nərminə Nəzərovanın cəzalandırılmasını istəsələr də özləri haqsız duruma düşüblər. Döymədikləri qapı qalmayıb. Özü təqdim edin. Poladov Rafət Ağa Hüseynoğlu. Cəllabad rayonu Çınar kəndində anadan olmuşum. Bizə müraciət eləmişsiniz. Bu uşağın problemi nədədir? Yəni bu problem hansı səbəbdən baş verdi? Zəhra Poladlı 2012-ci ilin fevralın 4-dünə gəlib. 3 aylığında peyvənd vurulub. Mənşəyi bilinməyən, qaydasız şəkildə yoxlanmadan. Cəllabad rayon Cəngən kənd inzibati ərazi dairəsi üzrə mama həkimi öz kəndimizdə, Çınar kəndində vurub. Yəni yoxlanmadan, elə çəpər üstü də belə uşağı gətiriblər. Yoxlanmamış, şəraitsiz şəkildə bir saat sonra uşaq iflic olub. Bəs uşaq harada olub tanıdan? Elə kənddə olub. Kənddə olub, üstə arasında, yəni doğuş evdə başlayıb. Bəli, həmən mamada doğuş zamanı öz iştirak edib, uşaq normal olub. Yəni, heç bir problemi də olmayıb. İnəni kim vurub? Nəzərova Nərminə. Nədə o, kənd? İnzibati ərazi dairəsi üzrə ginekoloq, yəni ara həkim kimi, mama həkim kimi. O şey vurub, nə vurub deyilmir? Peyvənd vurub, bilinmir, deyilmir ki, bu nə peyvəndidir, malariyadır, nədir, başım çıxır. Neçə yaşında vurubdur peyvəndi? 3 aylığında. 3 aylığında vurub, o gündən bugünə kimi hara şikayət edirik, baxmırlar, araşdırmırlar. Amma 3 aylığında uşaq normaldir? Normaldir, bəli. Normal hərəkət edir? Hərəkət edir. Elə bil ki, normal 3 aylıq uşaq necə olur elə? Yəni, problemsiz uşaq idi. Elə bu 4 il, 7 aydır ki, bu problem davam edir? Bəli, bu problem davam edir. Bəs uşağın hara göstərinizsiniz heç yəni bu malicə ilə bağlı? Malicə ilə bağlı Səhiyyə Nazirinə müraciət edirəm ki, Cəllabadda, bütün Cəllabadda müayinə edirlər həkimlər ümumiyyətlə, hamısı. Nərgiz klinikasında malicə alıb, sonra Bakı şəhərində, bəli, OMED. OMED-i aparmışıq, orada qəbul olmayıb, rayondan gələn xəstələr deyilə qəbul olmur. Respublikanska detski kolonlar var, hamısı sökülmüşdür, orada da yoxlatdıra bilmədik. Belə öz şəxsi vəsait hesabına bu vəziyyətdə gətmişik. Bəs bu uşağı bu vəziyyətdə salan həkimlə bağlı hansı tədbirləri gördünüz? Cəllabad rayon prokurorluğuna müraciət eləmişəm, baxmayıblar. Yəni, işi xitam eləyiblər, nə bizim xəbərimiz yox, nə bir şey yox. Biz də oran müraciət eləmişik ki, uşağa vurulan peyvəndin tərkibi araşdırılsın və bizə məlumat verilsin. İşin nəticəsində istəmişik, bizə deyiblər ki, gedin mərkəzi xəstəxanaya. Mərkəzi xəstəxana bəyəm dövlət idarə, hansı dövlət idarəsidir, bir dənə xəstəliyə baxır da, bu polisdimi, prokurorluqdumu, bu araşdırmanı ora verir. Cəllabad rayon icra hakimiyyətinin qəbulunda olmuşam, baxılmayıb. Baş prokurorluğun əlaqə saxlanmış. Siz ərzəni poçla vermişsiniz, yoxsa... Xeyr, xeyr, şəxsən aparıb özlərinə təqdim edirmişim. Bəli, bəli. Deməli, bu həkimlə siz görüşmürsünüz də? Bəli, bəli, görüşürsünüz. Həkim görüşəndə ki, bəs deyəmiz ki, siz uşağı, bizim uşağı bu vəziyyətə salmışsınız, o nə deyir? O da deyir ki, mənim iş vaxtımda belə olmuyub, bu sizin uşağınız dəlidir, nəslinizdə dəli var, bu uşağı dəlidir. Mən dedim ki, bunu cavab verməlisən də, dedi, get əlindən nə gəlir elə. Mən Kərəm Həsənov durum mənim dalımda, sən mənə heç nə eləməyəcəksən, özün-özü tutduracaqsan. Kərəm Həsənov da bu... Bəli, əmək məsələlər, qabaqçı əmək məsələlər komitəsinin sədri idi. Onu arxayındırlar, arxayınlıq edirlər. Bizim icra nümayəndəmiz Kərəm Həsənovun dayısıdır. Onu arxayınlıq edirlər ki, deyirlər ki, bizim dalımızda Kərəm Həsənov durur. Heç nə də eləyə bilmirik, əlimizdən də heç nə gəlmək, hədəlirlər bizi. İcra hakimiyyətinə çağırıb gecə saat 11-də, 12-də, mən buradan evdən götürülə aparlar, hədəlirlər ki, sən kimsən ki, sən yazırsan, müraciət edirsən. Mənim problemim var, uşağımla bağlı problemim var, mən dövlətdən yardım istəyirəm, cənab prezidentimizdən yardım istəyirəm ki, onunla bağlı yazıram. İndi bir şey soruşum sizdən, sizi məsələn icra hakimiyyətinə aparıb hədəliyəndə, bununla bağlı polisə müraciət edirsiniz? Xeyr, mənə deyiblər ki, bir də sən harasa müraciət edəsən, səni attıracaq içəri. Tutulacaq, yəni şəriyyət tutulacaq, necə? Yox, atdıracaq içəri. Nə səbəbdən, hansı maddələn? Deyir ki, eləmə, bu hərəkətlər eləmə. Yəni, demir ki, hansı əsasla tutulacaq, yoxsa? Xeyr, o barədə məlumat vermir, sadəcə olaraq deyir ki, başın bədəni ağrıq eləməsin, yəni
atdıram səni içəri. Niyə belə? Biz Azərbaycan vətəndaşı deyirik. Bizim qanunumuz var axı. Biz də istəyirik ki, bizim də biz dövlətdən nə istəyirik və yaxud da ki, icra hakimindən nə istəyirik? Bizim uşağımız sağ olsun, vəsə. Cənab prezidentimizdən kömək istəyirəm. Dəfələrlə məktub yazmışam, məktubuma da cavab ala bilmirəm. Yəni heç kəs baxmır. Xahiş edirəm cənab prezidentimizdən bizə kömək eləsin. Bu uşağı biz bir tərəfli eləyək də zülm çəkirik. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.